Çörekten imtina edip arıqlamaq olur mu? Bu cür videoların devamını görmək istəyirsinizsə, videonu bəyənin və kanala abunə olun. Ən əsası isə zınqrov düyməsini basmağı unutmayın. Bəzən eşitmək olur ki, insan çörəkdən imtina etdikdən sonra tez bir zamanda arıqlayıb. Bu nə dərəcədə doğrudur? Bəzi mütəxəssislər bildirir ki, bütün dünya dietoloqları arıqlamaq istəyən insanlara çörəyin qəbulunu kəskin azaltmağı tövsiyə edirlər. Ağ çörək kalorlu məhsuldur. 100 gram ağ çörəyin enerji dəyəri 254 kilokalori təşkil edir. Bu, 100 gram ətdə olan kaloridən çoxdur. Bundan əlavə, yüksək qlisemik indeksə malik olan çörək, qanda şəkərin tez qalxmasına və daha sonra tez də düşməsinə səbəb olur. Nəticədə, insan daha tez acır. Pəhriz saxlayan insan gün ərzində 2 tikə ağ çörəkdən artıq yeməməlidir. Ən yaxşı variant isə, ağ çörəkdən tam imtina edib, xüsusi pəhriz saxlananlar üçün olan çörəyi qəbul etməkdir. Təbii ki, yalnız ağ çörəkdən imtina edib effektli arıqlamaq mümkün deyil. Çörəkdən əlavə, insan çox yağlı qızardılmış, şirin qidalardan, un məmulatlarından, yağlı soslardan, mayonezlərdən, şirin qazlı içkilərdən də imtina etməlidir. Yalnız bu dediklərimi etdikdən sonra siz özünüz görəcəksiniz ki, bədəniniz yavaş-yavaş arıqlayır. Dəyərli izləyicilər, sağlamlığımızı qorumaq hər birimizin borcudur. Onun üçün də paylaşdığımız bütün videolardan məlumatlanın, faydalanın və ən əsası əməl etməyi və kanala da abunə olaraq videonu bəyənib şərhlərdə fikirlərinizi bildirməyi unutmayın. Özünüzə yaxşı baxın, növbəti videolarda görüşənə dək Allah manında.